Ermənistan silahlı qüvvələri Tavuşdakı uğurlu əməliyyatları Naxçıvan istiqamətində də təkrarlamalı idi. Bu açıqlamanı Ermənistanın 3-cü prezidenti Serj Sarkisyan verib. Stat: 4 günlük aprel müharibəsini və Tavuşdakı hadisələri müqayisə edə bilməzsiniz. Əlbəttə ki, Tavuşda silahlı qüvvələrimiz ən yaxşı tərəflərini göstərdi və son dərəcə vacib bir məsələni həll etdi. Silahlı qüvvələrimiz təbrik edilməlidir. Ancaq eyni şey 2018-ci ilin may-iyun aylarında Naxçıvan istiqamətində aparılmalı idi. Bu zərurət idi. Statın sonu. Sarkisyanın sözlərinə görə erməni cəmiyyəti 71 nəfərin belə yüksək mükafata, döyüş xaçına hansı qəhrəmanlıqlarına görə layiq görüldüyünü daha ətraflı öyrənməlidir. Qeyd edək ki, Tovuzla sərhəddə baş verən döyüşlərdə Azərbaycanın 12 hərbiçisi və bir mülki vətəndaşı şəhid olub. Erməni tərəfdən qurbanların sayı rəsmi olaraq 5 nəfərdir. Xeyli sayda yaralılarının olduğu da deyilir. Bildirək ki, birincisi Ermənistanın Naxçıvana hücumunun necə nəticələnəcəyini yəqin Serj Sarkisyan da daxil olmaqla Paşinyan hakimiyyəti yaxşı bilir. Bu baxımdan yalancı bəyanatlar verməyin heç yeri deyil. İkincisi də rəsmi İravan, görəsən Tavuşda hansı qələb əldə edib ki, bu haqda ağız dolusu danışırlar. Fakt isə ortadadır. Ermənilər Azərbaycan ərazisinə bir qarış belə daxil olmayıb. Ola bilər ki, onlar generalın ölümünə görə belə iddialı danışırlar. Generalın şəhid olması isə Azərbaycan silahlı qüvvələrinin komandanlığının daim ön xəttdə olduğundan xəbər verir. Erməni generalları isə sərhəddən xeyli aralıda İcivan şəhərində gizlənərək əmri verirlər.